Elə bu yanan tərəfdəyim, yan zamanı yığışan tərəfdəyim, bu zamanı yığışan tərəfdəyim. Ben oradan boşaldım ya! Ama bir dakika, daha Şükür, sağ olmaz, sən necəsən? Yorulmayasın. Vacaxan. Alo. Come on.
izləyicilər, bugün 23-20 radələrdən etibarən nə qədər rayonda yerləşən Yevrahum tikinti materialları bazarında yenidən yağın hadisəsi baş verir. Əraziyə xeyli sayda yağın söndürən Fövqəladə Hallar Nazirliyinin yağın söndürən əməkdaşları, eyni zamanda polis, təcili tibbi yardım maşınları ayrılır. Verdiyi hələlik bilinmir. Yaralanan və ölən yoxdur. Hazırki dəqiqə. Yerindən görünür ki, yanğın taxta saxlan ərazidən başlayıb. Xeyli sayda könüllülər, polis əməkdaşları, yanğın söndürən əməkdaşları hal-hazırda yanğın qarşısında çalışır.
ses yoxdur. Thank you.
çəkilərin. Çox insan çatması üçün bəyənin Qaldaq Hallar Naziri Kəmaləddin Heydərov hadisə yerinə gəlib. Buradan da
Hastaneyi yakından izleyiniz, minnettarız ve dolam nazı. Biz birlikte güçlü, Cenab-ı Prezident dediği gibi siz de buraya geldiğiniz için minnettarız, dolam nazı. Sağ olun, çamaşırın ervallahsız olsun. Sen imkan şuan vermedin, ben işleyeyim. Sen de orada. Közde bir de kardeş elbis çay. Elbis çay. İti kon. Biraz aralı. Biraz aralı. Biraz aralı. Yavaş yavaş çekin. Deməli, Fövqəladə Hallar Nazirinin əməkdaşları Kəmalettin Heydarova yaxınlaşmaya imkan vermir. Taçın dala. Taçın dala. Taçın dala. Şu maçta izah edecek kimse.
bildirmişdik ki, hər bir obyekt sahibi tərkəs qaydalarını tədbiri öncədən görülməli idi. Görünür ki, burada ikinci hadisə baş verir, amma tərkəs tədbirləri görülməyib. Amma cənab prezident dəfələr vurulmuşdur, hər bir obyekt sahibi öz tərkəs tədbirlərini öncədən görməli ki, sonradan bunu başqa ünvanlara atılmasın. Bu abiyə xəbərdarlıq olunmuşdur, cənab nazir. Hər kəs qaydalarına xəbərdarlıq olunmuşdur bu abiyə. Təşəkkür edirəm. Digər kəmalətli mən üzr istəyirəm. Hadisə yerinə iç çatan jurnalistəm Kanal 13 televiziyasına. Kanal 13 televiziyası. Eurohome birinci dəfə yananda da və bu gün də müşahidə olunur ki, yanğın söndürənlərin şlaqlarında problemlər var və cırıqlar var. Və obyekt sahibləri bundan şikayətlənirlər. Var mı bundan bağlı? Mən elə sizin kimi kanallardan mən çox işləyəcəm. Aha. Burada yaxşı olar, şimdi sualı verməmişdən dolayı. Yağını söndürənlərin üstünə baxınca... Biz sizin işinizdən tam razıyım. Şınaqların üstünə nələr dökülür. Bəli. O, amma hal-hazırda məsələn su problemi var idi yəni siz gələnə qədər. Bundan bağlı. Mən fark edə bilməzsiniz. Necə? Şınaqların üstünə dəmir şeylər, bunu fark edə bilmək, fark edə bilmək. Yəni bu digər yağın hadisələrinə də baş verir. Biraz ağından fikirləşir. Aha. Təbii olaraq fikirləşir. Ondan sonra sualı verir. Cənab nazir, biz bütün işlərdən razıyıq, bütün fövqəli hallar nazir, bütün işlərdən razıyıq, hər şey göz qabağındadır, Allah sizdən razı olsun. İnsanlar səfərbər olunsa bu da bütün gücümüzdür. Cənab nazir, Real Təhlil və İnformasiya Mərkəzi, bundan sonra da... Abi siz bugünkü pandemiya dövründə təhlükəsizlik qaydalarını sağlayan bizim dostlarımız. Allah heç bir bakıram deyim ki, başqa deyirəm. İki yerə düşdüm. Yox, bu hadisə öz yerindir. Ama siz öz təhlükəsizliyinizi qorumuşsunuz. Ona görə ben xahiş edirəm. Kimin çevrində başınıza var, hastalarını taksınır. Qalan öz jurnalist fəaliyyətinizi qalırlar. Cənab nazir, bundan sonra qabaqlayıcı tədbirlərin görünməsi və qaydalara riayət etməyən bu obyekt sahiblərinin cəzalandırılması istiqamətində hansı işlər görüləcəkdir? Çünki bu birinci nə də sonuncu yanğın deyil. Qalanlar hazırlığı yaranandan, təkcə yanğın nəzarəti, digər qurumlarda, nəzarət atan qurumlarda bu məsələlərlə məşğuldur. Onlara xəbərdarlıq edəcəyik. Cərimələr yazılıbdır. Əsasən, zərər çəkin kim olur bu nəticəsi? Sahibkarlar. Bu sahibi sahibkarlar. Buna deyim. Bu nəticəsi daha çox bu layiqin kibarasını almalıdır. Gecəni bu vaxtda həm siz, həm bizim əməkdaşlarımız, polis Təşəkkür edirəm. Sağ olun.
qaydalarından hal-hazırda izləyicilər, bugün daha doğrusu mart ayının 11-də gecə saat 23:20 radələrindən etibarən Binəqədi rayonu ərazisində yerləşən Yevrahım Tütəz Məkəzindən yanğın hadisəsi baş verib. Yanğın hadisəsi zamanı rəsmi məlumatlara əsasən ölən və yaralanan, zəhərlənən olmayıb. Əraziyə xeyli sayda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları və polis əməkdaşları cəlb olunub. Fövqəladə Hallar Naziri Kamaləddin Heydarov kanalı 13-ün sualını cavablandırdı. Sual belə idi ki, əraziyə gələn yanğın söndürən maşınların su şlanqları yenə yırtıq idi və Kamaləddin Heydarov isə mənim sualıma cavab olaraq dedi ki, sualı verməmişdən əvvəl ağılla düşünmək lazımdır. Bu da Kamaləddin Heydarovun özünə layiq cavabı öz tərzində.